Bəzi adamlar hətta işıqdan belə qorxurlar. Düzdür, bu da psixoloji problemlərlə bağlıdır, amma demək olar ki, əksər insanlarda müəyyən fobiyalar mövcuddur. Bu fobiyalar nədən yaranır? Onlardan qurtulmaq olarmı? Bəs görəsən, sakinlər nədən qorxur? 5 yaşım olanda mən yolda keçəndə anamla ama dala qayıtdım. Kağızımı götürmək üçün. O da yük maşını az qala üstümə gəlmişdi. Mənim fobiyam var və qaranlıqdan çox qorxuram. Sadəcə yol gedərkən qaranlıqda çox qorxmuşam. Bundan sonra da yəni məndə qorxu olaraq qalıb. Kəsici alətlərdən qorxuram. Ehtiyatsız davranıram. O da xəsarət yetirir. Ona görə qorxuram. Fobiyalar müxtəlif vegetativ problemlərlə özünü göstərən, əlamətlərlə özünü göstərən psixoloji bir əsəb pozuntusudur. Fobiyalar hal-hazırda günümüzdə geniş şəkildə yayılmışdır və bir çox əlamətlərdə özünü göstərir. Daha çox sosial mühitdə sosial fobiyalar ola bilər, qapalı ərazilərdə ola bilər, qorxmalar kimi. Yəni, fobiyanın əlamətləri müxtəlifdir, amma daha çox biz onu görürük ki, vegetativ problemlərdə özünü göstərir. Əlamətlərlə bunlar nələrdirlər? Hər hansısa bir belə deyək, ürək sıxılması, tərləmə, qışqırma, qorxma kimi əlamətləri olur. Fobiya şəxsiyyət xüsusiyyəti olaraq qiymətləndirilir və müalicə edilə bilən bir problemdir. Ancaq insana bu hal çox narahatlıq verməyə başlasa, mütəxəssislərə müraciət olunmalıdır. Psixoloq yardım almışam, o da deyib ki, heç nə olmaz, sən o vaxtı qanmadın ona görə. Yəni, heç nə olmaz, yəni yadından çatdı. Bu qorxun məndən getməsi üçün mütəxəssisə müraciət etməmişəm, lakin çox istərdim ki, müraciət edim. Mütəxəssisə müraciət etməmişəm, sadəcə olaraq özüm-özümü kəsici alətlərdən qoruyuram. Fobiyalarının yaranma səbəbi ola bilər bu həm irsi olsun, ola bilər ki, sonradan yaranma problemlər olsun. İrsi olduqda bu təbii ki, keçici olduğunu bilirik. Sonradan yaranma isə mütləq ki, hər fobiyanı yaradan bir əlamət vardır. Ola bilər ki, kimlərinsə maşınlardan və yoldan qorxur. Buna bağlı başına hər hansısa bir yol qəzası gələ bilər və yaxud da ki, yaxının başına onun yanında hər hansısa bir qəza gələ bilər ki, onda qorxu qalmışdır. Bundan qurtulmaq üçün psixoterapiyadan təbii ki, istifadə olunur ki, psixoterapiya metodlarla hər bir fobiyaların qarşısını almaq olur. Sadəcə bilmək lazımdır ki, yaranma səbəbi nədir? İnsan daim nədənsə qorxub, lap qədimdə də, hətta küləkdən, şimşəkdən də. Amma inkişaf etdikcə, elm, savad artdıqca bu qorxular azalıb. Əvvəllər insanlar bu qorxulardan qurtulmaq üçün qurban kəsər və yaxud dua yazdırardılar. Qorxu duası. İndi isə 21-ci əsrdir və hər bir işin peşəkarına mütəxəssisi etibar etmək kifayətdir. Təbii ki, əgər mütəxəssisdən qorxmursunuzsa. Fidan Muradlı, Seymur Əlizadə, Gəncə.